Bize güvenin çeşitli nedenler var. Ben bilmirəm ne bilən olur. Ben size deyirəm dolanır. Dünənlər Hacıbəməlli gibi. O dünən söhbət edir. İndi bugün geçsinler. Bak halazda 5 nəfər gecə qabılar. Geçsinler. Gəlsinler orada ne deyəcəklər. Ondan sonra biz bütün bilirəm. Biz bu ölkənin vətəndaşıyıq. Biz 2000-ci Hacıbəli Abdoğanov tərəfindən mənim neftçilər Aslan pazarında olan mağazinlər. Hacıbəli qəbul istəyir. Mən onun qəbuluna dəfələrlən girdim. Bizim tələbimiz nədir? Bizim bankımız var. Bizim bankımız var. Burada Hacıbəli Abdoğanov desin. Vəd versin, mən inanacağım ona. Yoxsa mən inanacağım. Biz necə oxuyacaq? Üniversitelerin siz ödənişlərini versin. Norveçdən eyni səviyyədə. Bəs gəlirlərimiz eynidir? Yox. Biz necə oxuyaq? Üniversitede düzdür, mən pulsuz oxuram. Üniversitede 40 nəfərdən 9 nəfər pulsuzdur, biri də mənəm. Söhbət o deyilir, mən pulsuz oxuram. Təkcə mən deyiləm, orada neçə insanların uşaqları tələbədir orada oxuyur. İndi bu gün onlar gəlməyib, düzdür, niyə neçə görə gəlmədi. Amma mən gəlmişəm, onları təmsil edirəm. Ən azından bizi düşünsünlər, bəs biz neyi niyək? Sabahlı nəsil yetişmir, kör olaq, neyi niyək? Üniversitede, ora bağlanırsa, bəlkə mən pul tapıb üniversitede də gələ bilməyəcəm. Necə olacaq? Vəd məsələsi yox. Bizim banklarımızı prezident zəmanət versin, göstəriş versin. Çiçin! Rahat gedək cəhənnəmə basın olaq. Nəyə, nəyə bu bir? Banka firma olaq, banka. Banka qondursun. Sonunuz nə var, yaxşı? Hələnin olmadan banka borcu var. Zəhmət olmasa bir də. Bancı silməsin. İldə 6000 manat artıq pul köçürmüşük. Harada köçürmüşük bilirlər. Gətsin onu qoysun. Zaten pulumuzu versinlər. Biz nəyə gedək hacmalarım? Gedək hacmalarım qəbul. Bizim onun ne işimiz var? Dövrətimizə köçürmüşük. Ana 6000 manat ildə bizdən artıq pul alır. Xaş eləyir onu qoysun. Baş bağlamasın. Bizə lazım. Bir saatdən sonra tükənləri ondan sonra mənə bunu deyirsən, bunu mən gəldim. Bunu mənə deyirsən. İcazə verin prezidentə. Ona demiş yay qardaş. Demişik, biz bilmirik onun bizə göstərdiyi yolu. Nətər uşaq yeridir? Uşaq istəyir. Gəldi qəbul elədilər aparatdan siz. Göndərməsiniz lazım olan. Hanı qəbul eləyib? Yeməyəm, uşaq yeyir. Kimi qəbul eləyiblər ki belə? Bizi qəbul elədilər. Kimi qəbul eləyiblər ki? Ana müəllim deyib hamı gəlsin, ora qəbul eləyir. Biz getmirik ora. Ana müəllim dünən deyib üzr istəyir. Ora bizə lazım deyil. Görsədi keşləni. Deyir 3 ay səndən yer çıxmır. Ora lazım deyil, get bir şey salam. Bu bankı bunu nəyinə verəcəm? Sənin də balan var. Elə gecə var, gündüz burada da duracaq. Xahiş edirəm, vaxtımız azdır, bayramdır. Aç susuz, hamı da burada dursun. Heç yerə get. Ay bəs. Ay bəs. Bəs salam. Bir dəqiqə icazəmiz var. Buyurun, buyurun. O məsələlərin hamısı 5 dəqiqədə həll olunur. Ona görə də mən sizə xahiş edirəm. Şəhər İdra Hökumətinin başçısıyam. Metropoliten də Bakı şəhərinə aid, İdra Hökumətinə aid. Siz gedirsiniz o qəbula. O qəbulda sizi qane edən sualların hamısına razılaşsın. Razılaşmadan suallar yenə də müraciət etsin. Biz getmirik. Orada gedirik, biz qəbul edirik. Orada gedirik. Biz gedirik, qəbul edirik. Azmalı aptal. Bizi başınızdan eləməyin. Bəli, yaxşı. Bank məsələmizi prezident aparatına çatdırmaq. İzah edirəm. Bir məsələni ola bilsin sizin ürəyinizdən keçər. Bir məsələni Azmalı müəllim sizin ürəyiniz istəyən kimi qəbul elədi. Siz razılaşdınız. İkinci məsələni deyirsiniz ona kömək edin. Üçüncü məsələni deyirsiniz ona kömək edin. Biz getmirik. İndi zəhmət olmasa hamımız gedin qəbul. Getmirik. Biz ona getmirik. Lazım deyil. 5000 nəfər adamı işsiz qoyurlar. Siz əminsiniz ki, orada bankın müdiri gəlməyəcək, o biri gəlməyəcək. Siz suallara cavab verin. Yox, 5000 nəfər adamı işsiz qoyur. Siz şübhəli məqamlar yaransınız, inadkarı qılırsınız. İndi biz gedirik. Biz razılaşırıq. Eşit görə edirik. Hamımız bərabər kimi gedirik. Əgər bizim burdakı insanlar hamısı da bilir, hamısı da gələcək. Əgər bizim Hacıbəli müəllim 3 günə, 5 günə vaxtımızı uzatmasa, bankımıza kömək eləyib, bizi lazımlı yerdən təyin eləməsə, bu insanlar yenə gələcək. Ümid yerimiz buradır. Ümid yerimiz buradır. Bizim siyasətimiz. Mən nə deyim, mən deyirəm gəlir. Hamımız gedirik Hacıbəli müəllimin yanına. Ora getmək bu. Mən xahiş eləyirəm, bankın respublika, bankın olmayı cavab ala bilsin. Zəhmət olmasa gedirik. Biz getmək. Ora getmək. Ora getmək. Bu qəbul adam yazmır. Niyə qoymuşsunuz gedir? Qəbul adam yazmır. Niyə qoymuşsunuz keçir? 5 nəfər girdi qəbul. Daldan yenə yazmır. Niyə demir? Yenə qəbul edir. Hacı balanın yanına. Tələbimiz olur ki, biz isə bir il vaxt istədik ki, bizim hörmət prezidentimizin qanunlarına bizim hörmətimiz var. Əsərəmcan verilib seçilik olsun. Bir il vaxt istədik. Hamının fikri bu yerdən hani müzakirəsi bu oldu ki, hamı fikrində o yerdə dayandı, çox adam təkliflərini bildirdi, herkes təklifi, herkes dedi ki, biz bir il vaxt istəyirik. Axırda bir il təklifdən sonra Hacıbəli Məmmədən durdu, istəyir ki, 10 nəfər gələn sonra cavabını deyərik. Birinci gün, biz bir il vaxt istəyirik axırda, bir il vaxt istəyirik hamı. Cavab nə oldu? Cavab yani birinci günü yenə şey olacaq. O bizə təklif elədi, onun təklifləri o oldu ki,
biz sizə yəni bazarda yerə təşrif edirik, 70 yer təşrif edirik, 50 yer təşrif edirik, o qədər yer təşrif, o yerlərdə heç narazı oldu. Yəni hər kəs narazı oldu ki, o yerlərdə insan olmuyor. Yerləri borc deyil, biz isə bir il vaxt istəyirik ki, orada işləyək. Yəni 400-ə yaxın yer təşrif edəndə. Çək bazarında, Kəşə bazarı, Yaşıl bazarı, belə yerlər, zəyir biraz yerlərdə. Hal-hazırda bir dənə qərardan 5000 nəfəri işsiz qoyurlar. Əvəzində ucqar yerlərdə işləmir, hansı ki, bazarıqlı bəlkə komersantlar onları işlədə bilməyiblər. Belə yerləri bizə təklif edirlər, o da sayı da azdır. Gəlmi, 5 dənə təşvir edirlər. 4 dənə fərqli-fərqli təşviflər gəlirdi. Qalxan amayağa deyirəm ki, bizə bir il müddət verir. İnsanlar deyir ki, yer tapaq özümüzə, nə bilim, boz. Deyirəm, bizə bir il müddət verir. Bizə mənasız yerlədə, şərq pazarında, keçlərdə, günəşlidir, daha günəşlidir də bizə yer verir. Günəşli bizim nəyimizə lazımdır. Bizə bir il müddət verir. Həm bancımızı ödəyək, borclarımızı ödəyək, özümüzə yer də tapaq. Sizə ehtiyacımız nə vaxtdan bizim borclarımızı ödəyəmizsiniz. İndi bizə borc ödəyəsin. Xeyr, bizim borclarımızı heç kim ödəməyəcək. Səsimi dinləyin, bir dəqiqə. Qarğa bazarı yerdir orada. O biz hamı qalxdı ayağa. Deyir ki, biz bir il müddət istəyirik. İndi metropolitənin boyundaydı, indi mənim boynuma keçib, mənimdir Bakını Avropa ölkəsi eləməsin. Ya mən ölməliyəm, ya da başa almaq. Biz qalxdıq ayağa, deyir ki, biz acıq, acıq. Bizə nə lazımdır Avropa ölkəsi? Avropada kimidir burada? Avropada insanların illik gəlirindən xəbəriniz var. Bizim illik gəlirimizdən xəbəriniz var. Hansı Avropadan danışırsınız siz? Belə şey olmaz axı. Bu qədər haqsızlıq olmaz axı. Cəmatın banclarda borcları, cəmatın 30 mini, 40 mini yatır həmin şəhərdə. Hər etin də şimalları mən demirəm. Biz o qədər malı yeyəcəyik. Biz bir aya hara çözəcəyik. Bizə vəd verilir ki, şərq bazarına gedin. Sizə orada 3 ay sizdən arəndə almayacaq. Mən istəməm, istəyir bir il məndən arəndə almasına. Mən şərq bazarında elədiyim alver ya da mənə valideynim ya da bunların. Elədiyim alver bir ayı belə, bir il alverəsi bir ay belə bizim banclarımızın heç birinin pulunu çıxartmaz. Şərq bazarı mən neyəm hansı? Yay, bizi sürgün eləyirlər günəşliyə. Biz neyirik günəşliyə? Yaxşı təmizliyin başa düşür içərimizi, gözələşdirik təmizi. Hamısını başa düşür, etiraz da eləmirik. Sadəcə insan haqla eləyər. Gediyiniz ola, deyir ki, mən sizin çayınızı alsam, mən görə gediyim çayı, mən boğazıma İran sümü yola. Və sizcə bizim sözümüzə qulaq asmanda İran sümü batmır sizin boğazınıza. Heç bir haqlı söz olsun. Bir il vaxt istəyirik biz, bir il vaxt istəyirik. Onların haqlı söz olsun. Biz Bunların təklifi bizə 4 təklifdir ki, bazarlara gedin. Bazarlara gedin, biz də bazarlara getmirik. Biz müddət istəyirik, bazar istəmirik. Çünki bazarlara getmək bizi yıxmaq deməkdir. Bazarlara getmək bizi yıxmaq deməkdir. Birinci dəfə deyil, üçüncü dəfədir biz metronu sökülmənə şahidik. Üçüncü dəfədə metrolara tükən pul veririk, tükən tikdirik. Və küllü miqdarda pul, düşün statistikanı yoxlayın, nə qədər pul vermişik. Əzbəyovda 40 min, 30 min, 50 min evini satıb tükən alan qardaşlarımız var. İndi çöldə qalıblar. Üçüncü dəfə də artıq metrolar tükənlər sökürlər. Yeni standartlara uyğun deyərək bizdən pul alırlar. Hər dəfə də 1000, 2000, 3000 hər dəfə pul alırlar. İndi də bizi bazara sürükləyirlər və sonra qulaq başımızın altında yastırırlar ki, bir müddətdə sonra tükən tikəcək. Sizə yeni tükənlər verəcək. Yenə pul alınacaq. Burada Hacıbala Abı Talıboğlu söhbət elədi. O bizə birinci gündə qədər vaxt verdi. Dedi birinci günü 15 nəfər gəlin qəti qərar deyəcək. Bizim baytdakı olan borclarımıza, bizim ailə vəziyyətin çətin olduğu şəhid ailələr, milli qəhrəmanlar nə qədər insanların ağır vəziyyətdə olduğunu onun nəzərinə çatdırdı ki, hörməti prezidentimizə çatdırsın. Onun təklifi bizdə o oldu ki, o haqsızlıq olmasın. Bizə möhlət versin. Birinci günü bizə səbəbini deyəcək. Çünki birinci günü o dedi ki, gələrsiz 15 nəfər bura, 15 nəfərə biz deyəcəyik. Amma möhlət istəyirik. Sadəcə olaraq Milli Məclisin deputatlarına üz tutub deyirik. Xahiş edirik ki, bu məsələyə biganə yanaşmasınlar. Bizim haqqımızın ədalətli həll olunmağına kömək eləsinlər və Milli Məclis, möhtərəm hörmətli prezidentimiz bu işi belə qoymasın. Bizim möhlətimiz sadəcə yetərincə möhlətimiz alınsın, baylarda olan borclarımıza kömək olunsun və istənilən yerlərdə əllərə, istər ki, dinc insanlara kiməsə yer verirlər, nəzərə tutsunlar, versinlər. Orada alver olan yeri və vəziyyəti insanın bu ağır vəziyyətdə olan insan təzdən ağır günah salmasınlar. Xahişim odur. Bütün insanların bir dənə tələbi budur ki, biz hökumətə qarşı çıxmırıq. Bizim ağır tələbimiz odur ki, biz öz cibimizlə tikdirdiyimiz mağazinlərimizin sökülüsün tikilisinin pulunu versinlər və bizi möhlət versinlər ki, biz yeni yerə köçək. Bizim banklarımız var. Həmizin 4 dənə, 5 dənə bankımız var. Bu qədər. Çox sağ olun.